Salam qızlar, hər vaxtınız xeyir olsun. Nərgiz bugün tənbəllik elədi. Videomu gec başlattım. Bizdə axşam üstüdür. Bu yolun belə sakinliyini, gözəlliyini görüb dedim, açılış edim, Nərgiz etmə tənbəllik. Bacıların için vlog hazırla. Açılış etdiyimdə vlogun arxasını gətirirəm qızlar. Bir gün içərisində o vlogu da çəkirəm, montaj deyirəm, paylaşıram. Amma tənbəllik edəndə qalır, səhərə qalır. Dedim, tənbəllik etməyim. Bu quşların bu gözəl səsi ilə qəşəng vlogumuzu açaq. Vlogumuzun da devamını gətirək. Çörək almaya gitmişdim. Dedim, bu gözəl yolda da açılış edim. Bugün bəlkə baldızım gələcək. Bizə deyirik biraz bu yolda uşaqlar oynasın. Hələ heç kəs yoxdur bir məndən başqa. Bir də orada bu maşınanın yanında var qonşularımız. Birazdan hər kəs çıxacaq çölə. Yol çox sakindir, maşınlar çox gəlmir deyə uşaqlar bu yolda oynayır. Neysə gedim, biraz işlərim var, o işlərimi görüm, girişim. Baldız can da gəlsin. Görək nə edəcəz. İnşallah axşama tam durar. O gələndə elə yaxşı oluram. Başımız qarışır. Deyirik, gülürük, əylənirik. Belə qızlar, biz gedək indi. Evə çataq. Sen bildiğin öz bildiğin aparyonu ne etmen Allah. Sen onları ne etmen dövdün? Ben valiyeli söylüyorsun dedim bilirsin. Valiyeli tersen nasıl terkli de dağıtlılar. Sen yok dağıtlı olur. O yüzden valiyeli dümen yaptı yakışırlarından sonra yardım atacak. Ben de... gördüm de tek istiyorum ama. Bu Ruşa'dan da danışırım. Altıncı gün gidelim mi? Şeyler hazır ve yaxşı yerdən mən təmin edirəm.
Daha park kimdi öyle yeme, içme, dökmeyle. Halva tepki gelen. Daha oynamışsın yıkasanlar. Ujela bir ujela havalar. Ben eski olandan sonra da hiç yemekten arası olmuş. Ne et hoşlanmış gereği. Hava şimdi obya göğün obyası diye. Kendi kalıtmazlar. Baldız olan da bel olsun da şaflara karışsın. Hayt aç. Hayt aç şaflanın yadına düşüp diyesen. Biraz yıktınız şu an. Ağlatmayın. Gel eve gel. Ne oldu? Ne oldu? Hı? Kan bala. Kankik. Ha. Yemeğimiz de hazır oldu. Bir buna göy vurlası da et ismini bırak. Bu xiyarı pomidoru da yumuşam. Sən camınız güzel geçen bir salat qarşısana. Ben namazımı kılıp gelirim. Girir uca 5 dakika kalıp. Ne yersin? Afan. Kançık. Ne güzel de girişti ana. Xiyarla doyun. Xiyarla yiyen. Geçek bir salat galiba. Bunu da zindi turşu eliyasıydım. Zinili. Zinili turşu. Her türlü. Sinan markokkası buranda yaptı. Ne oldu yedin mi? Biraz daha kançık. 950 aldım. Siz tarafta ne içiydin? 1300'e. Biz taraf ucuzdur bacı. Biz taraf. Biz tarafa gel ay bacı. Biz tarafa gel. Xiyardır, pomidordur. Biz tarafta. Halalın olsun Ayfan. Halalın olsun. Maraq qatan daha da odur. İştahla yiyir. İştahlandım. Ay teşekkürler. Namaz girdi. Allah herkesin duasını, namazını kabul etsin. İlk önce günahlarını bağışlasın. Ben gedim namazımı kılım, sen salat qar. Ellerinə sağlık. Ali xan, aman günü gel. Yarsını ben pişirdim, yarsını da sen pişirdin değil mi? Hı. Gelin gelin çörek yap falan. Çağır Zeynep'i de çağır özünü de çağır gel. Ancık çay. Mühehli, pür renkli. Bir gün daha et şey de. Napolyon. Napolyon'u sen özün bildiğin kimi ile. Sen de özün bildiğim kimi yedim. Ben pişirip çağırmışım, sən gələrsən. Allah qoysa, hala. Napolyon fərqinə. Niyə, bu pisan çox müftəşir, güzel Napolyonum var. Bircə vanilini təyməmişəm. Yadımdan çıxıb da vanilini atmamışam. Sən vanilini görsəm. Az olurdan indi qəzalar olur. Diqqətin balıqsam gəlib səni gör. Elə sənin o diqqətin də hər şeyi də üzərə çıxardan. Vanili yadımdan çıxıb. Buna baxın da həncər attım. Həyatda hər şey olur, ay taç. Hı? Ola bilər. Medoy da istəyirəm pişirmək. Medoy tort. Medoy. Biraz ərincə yem ama şirniyyat pişirməyə. Ola bilər, medoy. Hər adamın pişirdiyi medoy tatlı olmur. Medoy istəyirəm pişirmək. Bunu qismət istəyir Napolyonu. Amma oğlunla ben oxşamışıq da mı? Zat xoşdur, Napolyon. Gəl sənə də çəkimdən bir baldızını tanış eləyim qızlarla.
Hadi ne güldün? Yakından çek önden. Hiç. Ne olur bas. Bir tane baldızı, bir tane adam bile dar yerinde yetişen baldızdı. Allah herkese baldız kısmet etsin. Şimdi de bize. Az baldızın hamısı eynidir sen de. Yani yaxşısın deyirəm lan, hamısı yaxşıdır. Prosto gerek şeyini tutasan, qibləsini tutasan da damarını tutasan. Damarını tutasan. Elə danışasan. Nə əzməyəsən, nə əzdirməyəsən özünü. İkiniz eyni formada olasın. Bəzi adam başarır, bəzi adam başarmır. Bəzi adam başarmır. Yaxşı, aynə, istəvə olur, salınmaq qalır. Olur olsun, ay keçir, olur olsun. Allah üstünüzdən geçsin. Tez-tez gəl. Biz. Hə. Dayılarını görünə çox istəyirlər. Salamat qalan oğlan. Sökür, bu da sökür, remont edir. Hə. Paycam, paycam. Baka, baka. Baka, baka. Davay, davay sizə. Açsın o kapını, aç baba geçsin çay. Paka. Paka kançık, paka kançık, paka. Paka kançık. Yine gel kançık, paka. Paka. Paka diyorlar. Paka. Paka. Paka paka. Ağzın gözün ne günde daha kançık senin? Diğer diyasını yiyeceğim. Diğer diyasını bize yok. Давай, давай.